Bir tərəfdən Azərbaycana görə sevindim. Çünki 30 illik işğalın dəhşətlərinə nəhayət ki son qoyulub, torpaqlar azad edilib. Digər tərəfdən bütövlüklə dağılıb yerlə yeksan olunmuş şəhər və kəndləri görmüşəm. O cümlədən Füzuli və Ağdamda olmuşam. Bu şəhərlər yer üzündən silinib. Bu fikirləri hərbi ekspert İqor Kartaçenko bu yaxınlarda Qarabağa səfəri ilə bağlı danışarkən deyib. Onun sözlərinə görə Qarabağda gördüyü şəhərlər sanki nüvə bombardmanına tutulması təəssüratı bağışlayırdı. Bu Azərbaycana qarşı nifrət bombasıdır. İndi Qarabağda çox böyük bərpa və quruculuq işləri görülməlidir. Bunun üçün uzun illər və külli miqdarda vəsait lazım gələcək. Ekspertin fikrincə, hazırda Ermənistanda səsləndirilən qisas çağırışları gerçəklikdən çox uzaqdır. Azərbaycan Ermənistanın hərbi dişlərini məhv etdiyinə görə hər hansı qisas mümkün deyil. Ermənistan ordusu darmadağın edilib. Onlar Azərbaycana hücum etmək istəsələr, beynəlxalq hüquqa görə hərbi təcavüz törətmiş olacaq və bu da onlara çox baha başa gələcək. Həm də belə olan halda KTMT və Rusiyanın Ermənistana yardım etmək üçün heç bir əsası olmayacaq. Rusiyalı ekspert həmçinin bu günlərdə Ermənistanda Şuşa muzeyindən qəsb edilərək apardıqları Azərbaycan xalçalarının sərgisinin keçirilməsini də qınayıb. Azərbaycanın milli sərvətləri olan həmin xalçalar Şuşa şəhərindən aparılıb. Mənim fikrimcə bu dövlət səviyyəsində qarətçilikdir və beynəlxalq birlik tərəfindən birmanalı şəkildə pislənməlidir deyə Kartaçenko bildirib.